Dünyada aparıcı dövlətlərin iqtisadçılarının rəyinə görə, Azərbaycan son 15 il ərzində iqtisadi sahədə ən sürətli inkişaf tempini nümayiş etdirib. Bu, MDB ölkələri ilə müqayisədə rekord göstəricidir. Çünki son 15 il ərzində ümumi daxili məhsul 3.2 dəfə artıb. İqtisadi sahədə tam müstəqillik əldə edilib ki, bu da siyasi suverenliyin təminatıdır. Bugün Azərbaycan xarici kreditlərdən asılı olmayıb, özünü təmin edən iqtisadi siyasət həyata keçirir. Ölkəmiz nəinki kreditlərin alınmasını dayandırıb, hətta özü bəzi ölkələrə kreditlərin verilməsinə başlayıb. Bu müddət ərzində Azərbaycan iqtisadiyyatına 250 milyard dollara yaxın investisiya yatırılıb ki, bunun da təxminən yarısı xarici sərmayələrdir. 2003-2018-ci illər ərzində ölkə iqtisadiyyatının həcmi 3 dəfə, qeyri-neft sektoru 2.8 dəfə, ixrac isə 6 dəfədən çox artıb. Statistik rəqəmlərə əsaslansaq, son 15 ildə maaşlar təxminən 7 dəfə yüksəlib. 2019-cu il dövlət büdcəsinin sosial xərcləri 11% artırılaraq 9 milyard manata qaldırılıb. Bu da büdcə xərclərinin 34%-ni təşkil edir. Ölkədə aparılan pensiya islahatı nəticəsində son 15 ildə təqaüdlər 10 dəfədən çox artıb. Ötən il minimum pensiyanın həddi 121 manat idisə, 2019-cu il üçün bu rəqəm 172 manata qaldırılıb. Əhalinin əmək haqlarının artımı bu gün də davam edir. Ölkə başçısının sərəncamına əsasən 1 mart 2019-cu il tarixindən minimum əmək haqqı 180 manat təşkil edəcək. Sujetimizi izlədi, əziz izləyicilər. WhatsApp-dan bizə yaza bilərsiniz, son cəfə maaşınızı nə qədər artırıblar 051-251-2121 nömrəsi vasitəsilə. Qonağımız isə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin Əmək Siyasəti Şöbəsi müdiri Əbülfət Məhərəmovdur. Salamlayırıq sizi, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Əbülfət müəllim, artıq bu sərəncam imzalanan kimi İnsanlarda təbii ki, əsas bu suallar yaranmağa başladı. Elə istərdim ki, ilk olaraq da siz bu suallara cavab verəsiniz. Bu artımdan kimlər yararlanacaq, hansı sektorda çalışanlar yararlanacaq və daha vacib bir məsələ. Yeni sərəncam 180 manatdan çox maaş alanların da əmək haqqına təsir göstərəcəkmi? Yoxsa bu elə yalnız minimum, yəni ondan aşağı əmək haqqı alanlara şamildirmi? Yəni bu artıq də informasiya vasitələrində, sosial şəbəkələrdə yaranan sualların bugün sizə ümumiləşmiş bir belə deyək, təqdimatıdır. Buyurun. Çox düzgün qeyd elədiniz. Azərbaycan Respublikası Prezidentinin müvafiq fərmanı ilə 2019-cu ilin mart ayının birindən ölkəmizdə minimum əmək haqqının məbləği 130 manatdan artırılaraq yaşayış minimumu səviyyəsinə çatdırılmış 180 manat müəyyən edilmişdir. Mart ayının birindən artıq müvafiq işlər tərəfimizdən aparılır ki, vətəndaşlarımız yeni yüksək əmək haqlarını ala bilsinlər. Amma mən ilk öncə istərdim ki, ümumiyyətlə minimum əmək haqqı anlayışıyla bağlı ölkəmizin beynəlxalq öhdəliyi, bu anlayışın rolu barədə qısa bir məlumat verim. Ölkəmiz bu göstərici ilə bağlı bir sıra beynəlxalq təşkilatlar qarşısında öhdəliklidir. Azərbaycan Respublikası Beynəlxalq Əmək Təşkilatının 131 nömrəli minimum əmək haqqı haqqında konvensiyasını ratifikasiya etmişdir. Bu konvensiyada müəyyən edilmişdir ki, ölkədə müəyyən edilən minimum haqqı yaşayış minimumu səviyyəsinə uyğun olmalıdır. Eyni zamanda bu konvensiyayla bağlı ölkəmiz Beynəlxalq Əmək Təşkilatına dövrü olaraq hesabatlar verir və əmək haqqının artırılması onun vətəndaşlarımızın layiqli əmək haqqı həyat səviyyəsinin təmin edilməsi istiqamətində işlər gördüyü öhdəliyi barədə öz hesabatlarında müvafiq məlumatlar verir. 2004-cü ildə Azərbaycan Respublikası Avropa Sosial Xartiyası adlanan bir sənədi ratifikasiya etmişdir. Bu sənəddə də minimum haqqı ilə bağlı ölkəmizin öhdəliyi vardır. Beynəlxalq səviyyədə müəyyən edilmişdir ki, bu xartiyadan irəli gələrək hər bir ölkədə, yəni bu xartiyanı ratifikasiya etmiş ölkədə minimum xalis minimum əmək haqqının xalis orta əmək haqqına olan nisbəti 60% səviyyəsinə çatdırılmalıdır. Bununla bağlı bizim bir sıra dövlət proqramlarında da öhdəliklərimiz vardır. Burada xalis əmək haqqı dedikdə, yəni vergilər çıxıldıqdan sonra olan nisbətdir. Məhz bütün bu amillər nəzərə alınaraq, ölkəmizdə dövrü olaraq minimum əmək haqqının artırılması istiqamətində əvvəllər də islahatlar aparılmışdır. Hazırda da bu davam edir. Lakin hazırki artım
Bu kifayət qədər əhəmiyyətli dərəcədə olan bir artımdır. Yəni 130 manatdan 180 manata 50 manat miqdarında artırılmışdır. Bilirəm, tamaşaçılar üçün çox maraqlıdır ki, bu hansı sahələrdə bu dəfə kimlərə təsir edəcək. Ona görə mən bu sahələri bilavasitə dəqiq sadalamaq istəyirəm. İlk növbədə dövlət büdcəsindən maliyyələşdirilən əmək haqları vahid tarif cədvəli üzrə ödənilən 450 min nəfər işçinin tarif vəzifi maaşları əməyin ödənilməsinin 1-ci və 19-cu dərəcələri üzrə artırılacaqdır. Və burada artımlar müxtəlif olacaqdır. Yəni, 1-ci dərəcə üzrə biz 50 manat artım müşahidə ediriksə, digər dərəcələr üzrə artım orta hesabla 30% olacaqdır. Bəzi dərəcələr üzrə bu məbləğdən çox və az formada tənzimlənərək vahid tarif cədvəli təsdiq olunacaq və bu vahid tarif cədvəli büdcədən maliyyələşdirilən sahələrdə Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq olunur. Bunlar hansı sahələrdir? Büdcədən maliyyələşən elm, səhiyyə, sosial təminat, mədəniyyət, gənclər və idman, kənd təsərrüfatı, ekologiya və ətraf mühitin mühafizəsi, mənzil kommunal, nəqliyyat və rabitə, melorasiya, su təsərrüfatı və balıqartırma sahələrində vahid tarif cədvəli üzrə əmək haqları artırılacaq. Təhsil sahəsində ümumi təhsil və peşə təhsili müəssisələrində bilik və bacarıqlarının qiymətləndirilməsi aparılmış müəllimlər və digər təhsil verən işçilər istisna olmaqla vahid tarif cədvəli üzrə əmək haqqı alan təhsil sahəsində çalışan işçilərin əmək haqları artırılacaq. Bu istisna olmaqla, bəli, çünki onların əmək haqları əvvəlki reformada bilik və bacarıqlarının qiymətləndirməsi yolu ilə artırılıb və onlarda əmək haqqı kifayət qədər minimum haqqından yüksəkdir hazırda. Eyni zamanda minimum haqqının artırılması dövlət qulluğunun xüsusi və ümumi növündə çalışan bir sıra heyətə də öz təsirini göstərir ki, harada ki, əmək haqqının səviyyəsi 180 manatdan aşağı idi. Dövlət qulluğunun xüsusi növü dedikdə biz Müdafiə Nazirliyi, Daxili İşlər, Hüquq Mühafizə Orqanları və s. bu sahələrdə çalışan mülki işçilərin, dediyim kontingentin, yəni əmək haqqları 180 manatdan aşağı olan işçilərin əmək haqqı artırılacaq. Dövlət qulluğunun ümumi növündə yardımçı vəzifələr üzrə 4-cü təsnifatda 3000-ə yaxın işçi vardır ki, dövlət qulluqçusu vardır ki, onların əmək haqqlarının artırılması 180 manat və tənzimlənərək bir az yuxarı məbləğdə artırılacaqdır. Bir sıra büdcədən maliyyələşən təşkilatlar mövcuddur ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 94 nömrəli 2018-ci il 14 mart tarixli qərarında bu təşkilatlar sadalanmışdır. Orada da xidmət edici heyət işçiləri vardır ki, əmək haqları 180 manatdan aşağıdır və onların da əmək haqları artırılacaqdır. Digər bir məsələ özəl sektorda minimum haqqının artırılması kimlərə təsir edəcək və hansı miqyasda olacaqdır. Əmək müqaviləsi bildirişlərinin elektron qeydiyyat sistemi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində belə bir sistem mövcuddur və burada bildiyiniz kimi işləyənlərin əmək müqavilələri qeydiyyata alınır və sistemdə təbii ki, bir sıra əmək müqaviləsində olan məlumatlar, o cümlədən əmək haqqı səviyyələri də mövcuddur. Bu sistemdən aldığımız məlumata əsasən ölkəmizdə hazırda 150 min, belə desək, 150 minə yaxın işçi vardır ki, onların əmək haqları 180 manatdan aşağıdır. Bu, özəl sektorda çalışanlara aiddir? Bəli, bilavasitə özəl sektorda 150 minlər. Və şübhəsiz ki, minimum haqqının artması 150 min nəfər işçinin bilavasitə əmək haqlarının artması ilə nəticələnəcəkdir. Lakin qeyd etməliyik ki, minimum əmək haqqı məsələlərdə ştat cədvəlləri tərtib olunarkən ən aşağı səviyyədə 180 manat müəyyən olunur və bunun təkcə 180 manatdan aşağı olan işçilər deyil, ştat cədvəlinin iyerarxiyası nəzərə alındıqda
daha yuxarı səviyyədə 184 manatdan daha çox maaş alan işçilərin də əmək haqlarının nisbədən artırılması zərurəti yaranır və bunun nəticəsində belə desək, təkcə 180 manata qədər əmək haqları olan işçilər deyil, ondan daha çox bir qrup işçilər də zərurət yaranacaq ki, ştat cədvəlində onların da əmək haqları nisbətən artırılsın. Bu necə müəyyənləşdiriləcək ki, bu bir qrup dediyiniz, tutalım ki, kimsə alır 250 manat maaş və yaxud 300 manat maaş və onun ümumiyyətlə əmək haqqısındakı artım, bu sərəncama müvafiq olaraq necə təyin olunacaq? Çünki bir qrup deyirsiniz. Çox, çox düzgün sualdır. Yəni, özəl sektorda işə götürənlər sərbəst olaraq öz ştat cədvəllərinin əmək haqqı səviyyəsini müəyyən edirlər. Burada kriteriya... Ümumiyyətlə, az öncə sadaladığınız siyahı üzrə soruşuram ki, ki deyirdim, insanlarda ən çox yaranan suallardan biri də ondan ibarətdir ki, bəs 180 manatdan artıq maaş alanların necə əmək haqqısına təsir göstərəcəkmi? Həm də bax, ona hədəfləyirəm sualı. Bəli, çox düzgün sualdır. İlk öncə qeyd elədim ki, dövlət büdcəsindən maliyyələşən sahələrdə, yəni 1-19-cu dərəcə üzrə, vahid tarif cədvəli üzrə, Nazirlər Kabineti bilavasitə öz qərarı ilə hər bir dərəcə üzrə əmək haqqı səviyyələrini müəyyən edəcək. 180 manata uyğun. Orada bilavasitə görünəcək ki, hər bir dərəcə üzrə hər bir vətəndaşın əmək haqqı səviyyəsi nə qədərdir və qeyd elədim ki, orta artım 30% olacaqdır. Yəni, büdcədən maliyyələşən sahələrdə belə isək birbaşa bilavasitə hər bir vətəndaş öz əmək haqqı səviyyəsini görə bilir. Burada heç bir problem olmur. Eləcə də özəl sahədə. Özəl sahədə əməyin ödəniş sistemi işə götürən tərəfindən sərbəst müəyyənləşdirir. Burada kriteri ondan ibarətdir ki, verilən ən aşağı əmək haqqı minimum haqqından aşağı olmasın. İşə götürən özü, məsələn, daha yüksək vəzifədə olan işçilərin əmək haqqının heç də mütləq deyil ki, aşağı səviyyədə olduğu qədər artırsın. Yəni, o müəyyən bir tənzimləmə mexanizminə... Əsas minimumu qaldırır. Bəli, əsas aşağı səviyyəni qaldırır. Amma bu heç də istisna olunmur ki, işə götürən daha yüksək vəzifədə alan işçilərin əmək haqqını da artırsın. Əvvəlki saatlardan biz müşahidə edirik ki, ümumiyyətlə, ölkəmizdə minimum əmək haqqı artırılarkən, bir çox işə götürənlər, hətta onlarda minimum əmək haqqından daha yüksək əmək haqqı verilməsinə baxmayaraq, onlar da öz müəssisələrində əmək haqqı islahatı həyata keçirirlər. Yəni, belə desək, müəyyən sosial kooperativ siyasət deyilən bir siyasət aparırlar. Yəni, bu digər şöbələrə də, qurumlara da özəl şirkətlərə öz təsirini göstərir. Bəli. Mən bir sualım var idi sizə. Minimum əmək haqqından danışırıq. İnsanların yaşayış ehtiyacının ödənilməsi məbləği. Bu necə müəyyən olur? Yəni, 50 manat artım dediniz, 130 manat, 150 manata qədər artacaq əmək haqqı. Bu necə müəyyən olur ki, o əmək haqqı? Yəni, çünki bugün biz bazarlarda, metalşoş mərkəzlərində qiymət artımını nəzərdə saxlasaq, sizcə bu məbləğ insanların yaşayış ehtiyaclarını, ümumiyyətlə ödəyirmi, minimal ehtiyaclarını hətta qiymətlərlə, bu işıq pulu var, qaz pulu var, gündəlik minimal ev qidalanma alış-verişləri var. Onları ödəmək üçün sizcə bu kifayətdirmi? Yəni, bu necə ölçülüb qərarə gəlir? Çox maraqlı və düzgün sualdır. Mən ilk öncə qeyd elədim ki, biz bugün bu islahatla minimum haqqının səviyyəsini yaşayış minimum səviyyəsinə çatdırdıq. Yaşayış minimumu bir başqa bir göstəricidir. Yaşayış minimumu istehlak səbəti deyilən bir səbət əsasında müəyyən edilir. Yəni, bu səbətə həm ərzaq, həm qeyri-ərzaq məhsulları, həm kommunal xərcləri daxil edilir, onların tərkibi müəyyən olunur. Bu səbətdə. Hazırda bu səbət Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq olunmuşdur. Və hər il bu səbətin tərkibində olan ərzaq, qeyri-ərzaq, kommunal xidmətləri üzrə, ölkə üzrə formalaşmış orta qiymətlər Dövlət Statistika Komitəsinin məlumatları əsasında götürülür. Bu səbət hesablanır və 2019-cu il üçün yaşayış minimumu ölkəmizdə 180 manat təsdiq olunmuşdur. Sizin ötən il bu 173 manat idi və siz bilirdiniz ki, biz hətta əmək haqqından gəlir vergisini hesablayanda oradan yaşayış minimumundan çıxıb sonra vergiyə cəlb edirdik. Və minimum əmək haqqı da təbii ki, yaşayış minimumuna uyğun olmalı və hətta ondan yüksək olmalıdır ki, vətəndaşlarımızın layiqli əmək haqqı səviyyəsi təmin olunsun. Sosial yəni, sığorta necə tutulacaq, Rüfət müəllim? Məsələn, deyək ki, 500 manat alan insandan 15 manat tutulurdusa, artımdan sonra bu rəqəm nə qədər olacaq?
Hazırda gəlir vergisi tutularkən vətəndaşların əmək haqqından 200 manat çıxılaraq, yəni 2019-da 200 manat çıxıldıqdan sonra o gəlir vergisinə cəlb olunur, 14% tutulur, 2500 manat məbləğinə dək. Sosial sığorta ayırmaları burada əvvəlki formada davam etdiriləcək. Yəni burada bir qayda olaraq vətəndaşlardan 3% məcmur dövlət sosial sığorta ayırmaları tutulur, belə deyək, pensiya fonduna ayırmalar tutulur. 0,5% işsizlikdən sığorta ödənişi tutulur. Yəni, əmək haqqı artımından sonra bu proses əvvəlki qaydada, bu formada da davam etdiriləcək. İzləyicilərimizdən bir sual gəlib. 29-34 nömrəli izləyicimiz yazıb ki, Sabahınız xeyir, əmək haqqının artımı ikinci qrup əlillərə də şamil edilirmi? Zəhmət olmasa cavablandırarız. Eyni zamanda bunu genişləndirərək, hər şey prezident ədalətçiləri və şəhid ailələrinə verilən müavinətlərdə də bu tutulmalar artım gözlənilirmi? Müavinətlərin artırılması, belə desək, bu bir ayrıca həyata keçirilən bir siyasətdir. Biz dövrü olaraq bu Azərbaycan Respublikası Prezidentinin müvafiq fərmanları ilə baxılır, müavinətlərin məbləği artırılır, eləcə də pensiyanın məbləğinə baxılır, artırılır. O ki, qaldı bilavasitə sualla bağlı ki, məhz işləyən əlillərin əmək haqqı da artırılacaqmı? Əlillər üçün, belə desək, əməyin ödəniş sistemində ayrıca bir əmək haqqı ilə bağlı ayrı seçkilik yaradan bir normalar yoxdur. Yəni, əlillərin əmək məcəlləsində bu və ya digər hüquqları mövcuddur. Əməyin ödəniş sistemində hər bir əlil müəssisədə müəyyən olunmuş ştat cədvəlinə uyğun olaraq öz vəzifəsi üzrə maaşı müəyyən edilir, ödənilir. Düzdür, Nazirlər Komitəsinin bir qərarı mövcuddur ki, orada işləyən əlillər üçün əmək haqqına əlavələr müəyyən edilir. Əmək kollektivinin razılığı ilə kollektiv müqavilədə nəzərdə tutulmaqla 3-cü qrup əlillərə 15%, 1-ci və 2-ci qrup əlillər üçün 25% belə əlavələr müəyyən edilə bilər. Bu var, bu tətbiq olunur. Yəni, bu proses də bu cür davam edəcək. Yerlərdə bəli, yəni, əlillər də əgər sadaladığım bu sahələrdəki əmək haqqı artımı var, əgər işləyən əlil bu sahələrdə işləyirsə, harada ki, minimum haqqın artımı əmək haqqı artımına təsir edəcək, həmin əlil bu artımdan bəhrələnəcək. Amma harada ki, belə desək, ola bilsin, işləyən əlil elə bir sahədə işləyir ki, o özəl bir sahədə, orada əmək haqqı minimum haqqından kifayət qədər yüksək bir səviyyədə tətbiq olunur, ola bilsin ki, onun əmək haqqında elə bir dəyişiklik müşahidə olunmaz. Və sonuncu sualımız, ilk artım, yəni maaşı mart ayının sonlarında mı işləyənlər tərəfindən alınacaq, yoxsa necə? Yəni, bu yeni hesablamalarla insanlar artmış şəkildə maaşına vaxt götürəcəklər? Ümumiyyətlə, əmək haqqı islahatları həyata keçirilərkən, təbii ki, istər büdcədən, istər özəl sahədən, biz çalışırıq ki, müvafiq qərarlar və fərmanlar öncədən verilsin ki, orada müəyyən qədər vaxt olsun. Təbii ki, bunları hesablamaq lazımdır. Hesab edirik ki, hazırda biz bu sahədə çox intensiv işləyirik. Paralel olaraq, belə desək, kütləvi informasiya vasitələrində vətəndaşlara məlumat verməklə, paralel olaraq Nazirlər Kabinetinin Azərbaycan Respublikası Prezidentinin digər sərəncamlarını hazırlayırıq ki, bu sahələrdə bu artımları tətbiq eləmək mümkün olsun. Hazırda Maliyyə Naziri, Əmək və Əhalinin Sosial Müdafiə Naziri ilə birlikdə bu işləri aparır ki, bu qərarlar vaxtında qəbul olunsun. Təqribən hansı aya planlaşdırılır? Biz hesab edirik ki, mart ayının sonuna vətəndaşlar artıq yüksək əmək haqlarını ala bilsinlər və ala biləcəklər şübhəsiz. Təşəkkür edirəm. Əgər belə olmasa da, yenə də orada xirraşat olunub, bu martın birindən beləsə yenidən hesablanıb ödəniləcəkdir. Çox sağ olun, Rüfət müəllim. Çox sağ olun, əziz dostlar. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əmək Siyasəti Şöbəsinin müdiri bizim qonağımız idi. Proqramımız da davam edir.